vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Xoş gördük sizi. Həftəmizin son həkim işi proqramında yenə də bir-birindən maraqlı mövzular və çox güvəndiyimiz həkim mütəxəssislərimiz, onların faydalı məsləhətləri, tövsiyələri ilə qarşınızda olacağıq. Diqqətiniz bizdə olsun. Proqramımızın qısa anonsunu keçim. İlk olaraq çox geniş yayılmış şəkərli diabet xəstələrinin düzgün qidalanması haqqında faydalı məsləhətlər alacaqsınız. Daha sonra isə kardiocərrahiyyədə minimal invaziv əməliyyatlar haqqında həkimimizdən faydalı məsləhətlər alacaqsınız. Diqqətiniz bizdə olsun. Proqramımız sizin üçün canlı yayımlanır. Əgər suallarınız olarsa, həkim alt xətirin Instagram səhifəmiz sizin üçün aktivdir. Yazıb göndərə bilərsiniz suallarınızı. Həkimlərimiz canlı yayımda cavablandıracaqlar. Və belə elə həmişə olduğu kimi proqramımıza, sponsorumuza təşəkkürlə başlamaq istəyirəm. Sponsorumuz Dünya Göz Bakı Xəstəxanasıdır. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünya Göz Xəstəxanaları qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünya Göz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz içi linzalarının tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiya təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, qlaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Və bir də təşəkkürlər Dünya Göz Bakı Xəstəxanasına. Qeyd elədiyim kimi, ilk mövzumuz şəkərli diabet xəstələrinin düzgün qidalanması haqqındadır. Şəkərli diabet bir metabolizm xəstəliyi olduğundan, bu xəstəliklə mübarizədə ən önəmli faktorlardan biri də məhz düzgün qidalanmadır ki, doğru qidalanma bu zaman şəkərli diabetdə hətta həyat qurtarır demək olar. Beləli, bu haqda sizə bütün məlumatları vermək üçün qonağımızı məstudiyamıza dəvət edirəm. Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli endokrinoloq Aytən Babaxanova. Doktor, buyurun. Xoş gəlmişsiniz, Aytən xanım. Necəsiniz? Təşəkkür edirəm. Çox sağ olun. Buyurun, keçin əyləşək. Çox təşəkkür edirəm dəvətimizi qəbul edib yenidən gəldiyiniz üçün. Əminəm ki, həmişəki kimi tamaşaçılarımıza çox faydalı məlumatlar ötürəcəksiniz, tövsiyələrinizi verəcəksiniz, həmişə olduğu kimi. Mən proqramımızı başlamamışdan əvvəl istəyirəm elə ilk olaraq tamaşaçılarımıza bir kampaniya haqqında da məlumat verim və keçək proqramımıza. Əziz tamaşaçılarımız, nəzərinizə çatdırmaq istəyirəm ki, İyul ayının sonuna qədər Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli endokrinoloq Aytən Babaxanovanın qəbulu, yəni həkimin konsultasiyası sizin üçün tamamilə ödənişsizdir. Buyura bilərsiniz, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasını bu kampaniyadan yararlana bilərsiniz, əziz tamaşaçılarımız. Və sizə təşəkkür edir bu kampaniya üçün də. Bizə də həddindən artıq çox zənglər olur. Xahiş edirlər tamaşaçılarımız məhz qəbulumuza və ödənişsiz olması üçün təşəkkürlərini bildirirlər. Çox sağ olun. Başlayaq bu qədər çox geniş yayılmış şəkərli diabet xəstəliyi və əsas düzgün qidalanma. Necə qidalanmalıdırlar diabet xəstələri? Bəli, ilk növbədə təşəkkür edirik yenə də dəvətiniz üçün. Qidalanma haqqında keçməmişdən öncə, yenə də bir şəkərli diabet haqqında qısa bir tərif deyim. Nə isə biz elə bilirdik ki, şəkərli diabet bir həyat tərzidir və biz institut ərəfəsi olsun, yəni lap yuxarı dövrlər olsun, biz bunu qəbul edirdik. Sadəcə bir işləyən bir həkim ki, müəyyən bir mərhələnə keçirsən və şəkəri görəndən sonra ki, həmişə belə bir xəstə mənə deyir ki, şəkərli diabeti bir həyat tərzi qəbul edəkmi? Suala sualla cavab verə bilərəm. Bir həyat tərzi ki, Allah eləməmiş insanın gözünə vurar, böyrəyini sıradan çıxardar, belə bir ən ağır diabetik neyropatiya, angepatiya, diabetik pəncəyə gətirib çıxarsa, biz bunu həyat tərzi kimi qəbul edə bilərikmi? Əfsus, şəkərli diabet tam da adı kimi, deyildiyi kimi dırnaq arası bir xəstəlik onu qəbul edək. Yəni, tam bunu bir həyat tərzi kimi mən qəbul edə bilmirəm. Sadəcə, nə bilməliyik? Belə bir misal olacaqdır. Bağa baxarsan, bağ olar, baxmayarsan, dağ olar. Onun tutduq, əlimizdə tutduq, baxdıq, izlədik
glikogemoqlobin var, 3 aylıq bir şəkərdir. Onu normal çərçivədə, yəni 7-yə qədər saxladıqsa, bəli, biz bunu həyat tərzi kimi qəbul edəcəyik. Amma dediyimiz kimi bu müayinələrdir. Yəni həmişə bir dediyimiz xəstələrdə müayinələr var və inandırım biz check-up-lar deyirik. Bu hər hansı bir həkim tərəfindən, yəni mən tərəfindən və ya hər hansı bir həkim tərəfindən qəbul tərtib olunan check-up deyil. Bu Ümumdünya Səhiyyə Təşkilatı və Beynəlxalq Amerika Assosiasiya Federasiyasının, Diabetik Federasiyasının təşkil etdiyi bir qurumdur. Nə görüblər? Görüblər ki, o insanlar, o pasientlər ki, 3 aydan bir, 3 aylıq bir şəkərə baxırlar və 6 aydan bir dediyimiz check-up-lar var, yəni yoxlanışlar var. İçərisində göz dibi olmuş, böyrək analizindən tutmuş. Hamısını edərlərsə, belə bir xəstələrdə təbii ki, ağırlaşma olmaz və inşallah daha uzun ömür qismət olacaqdır. Və şəkər deyən kimi bizim ağlımıza gələn qidalanma necə olmalıdır, nə yeməliyik və nəyi çıxartmalıyıq, o olmaz, bu olmaz. Məsələn, deyir ki, şəkərli diabet xəstələrində həmişə xəstələr deyir, bu olmazmı? Ümumiyyətlə, bunu bilək ki, müasir təbabət, yəni biz indiki təbabəti deyirik, istinad edirik yenə dediyim kimi Amerika Diabetik Assosiasiyaya, şəkərli diabet xəstələrində olmaz, yəni bunu olmaz anlayışı olmayacaqdır. Sadəcə biz biləcəyik ki, şəkərimizi nə yüksəldir, nə azaldır, glikemik indeks nədir, ona əsasən biz həyat planımızı quracağıq. Yəni, bütün nemətlər insan üçün yaradılıbdır və şəkərli diabet əfsus təkcə soyutma ətlə, qarabaşaq bu el arası qreçka dediyimiz deyil. Biz nə isə qreçkanı, qarabaşaqı biz elə bilirdik ki, bu şəkər salan bir qidadır, amma bu ən yüksək glikemik indeksi olan karbohidratdır və biz ondan çox suyu istifadə etməməyə məsləhət görürük. Yəni, doğru bilinən yanlışlardan elə ən böyüyünü aydınlıq gətirmiş oldunuz ki, hər kəs qreçka kimi tanıdı, qarabaşaq, şəkərli diabet xəstələrinə yemək əslində təbii ki dozasında yəqin ki əks göstərişdir. Bəli, bəli, bəli. Hər bir şey qidalanmada bəli. Biz ümumiyyətlə nəyi nəzərdə tutarıq? Bilirsiniz xanım, bu mövzunu seçməkdə bir xüsusi olmadı. Mən həmişə daha çox pasientlərin sualını nəzərə alıb ona uyğun bir mövzu qururuq. O qədər suallar gəlir ki, bunu yeyim, inandırım, qidalanma o qədər bir geniş məfhumdur. Onu biz məsələn yalnız 3-5 dəqiqəyə bu olmaz. Bunu yeyilməlidir, onu yeyilməlidir. Bir balaca vərəq verdiksə, biz o qidalanma haqqında elə bilin ki, çox məlumatı vermədik. Bu qidalanma haqqında çox geniş, heç olmasa həftədə 1 saat, 2 saat biz xəstələrlə bu haqda diskussiya edirik və onun daha dərin məqamlarını çatdırmağa çalışırıq. İstəyirsə elə başlayaq, çox maraqlı oldu, yəni biz Qarabaşaqdan başladıq. Mən istəyirəm bir-bir bizim tamaşaçılarımızın suallarını, doğru bildiyi yanlışları sizə yönləndirim. Çox yaxşı olardı, xahiş eləyərdik ki, onlara aydınlıq gətirərdiniz. Məsələn, ən çox bizə suallar ünvanlayırlar ki, məsələn, turş meyvələr şəkərli diabetdə mütləq yemək lazımdır, turş meyvələr şəkəri aşağı salır. Bəli. Bu yanlışlığı ilk başlayaq. Çox maraqlı bir sualdır, mənə də deyirlər. Demək, inandırım, gündəlik mən xəstələrdən deyirəm, xəstələr çox axtarırlar, zəng vururlar ki, doktor, nə yiyim ki, şəkərim düşsün? Gəlin belə deyək, elə bir meyvə, elə bir yemək yoxdur ki, onu biz yiyəcəyin şəkəri salacaqdır. Sadəcə tədqiqata daxil olan el arası tanıdığımız bir darçın, belə bir qida əlavəmiz var. Biz ona darçın deyirik. Və bu haqda məsələn, pasientlərimiz deyir ki, doktor, eşitdiyimə görə, bax, belə bir darçın var, darçını tökürük, bu xalq təbabətindən gələn bir sözdürmü? Xeyr, bu darçın dediyimiz xalq təbabətindən gəlinmir. Bu, belə böyük bir tədqiqatlar olub, iki qrup alimlər olub ki, bu darçınla tədqiqat aparıblar. Bir qrup alimlərin dediyinə görə, əgər bu xəstə hər hansı bir şəkərli diabet xəstələrini götürür, iki qrup, bunların müəyyən qrupuna hər gün ərzində qəbul olunan darçının miqdarı haradasa 2,5 qram, yəni bir yarım çay qaşığı, maksimum bir çay qaşığına qədər nəzərdə tuturaq və bunların müəyyən müddət ərzində darçın verilibdir. Və görülüb ki, darçın verilən və verilməyən xəstələrə nisbətən onların qanda şəkərinin miqdarı haradasa 30% düşübdür. Demək, darçının müsbət bir tərəfi var. Bəli, darçının şəkər salma xüsusiyyəti deyilmir 400-dən 500-dən 100-ə salınacaq. Xeyr, amma onun bir öz töhfəsi var. Darçın salan
qidalar qrupuna daxil olacaqdır. Şəkəri salan bu tədqiqatlarda. İkinci bir tanıdığımız ağ kələm, adi bir ağ kələm. Nəysə bilmirəm sizə necə, mən uşaq ikən hələ bilirdim ki, necə deyim də, bu kələm bizim biraz milli mətbəximizdən uzaqdır. Biz millət olaraq daha çox ət, yağlı, yəni bu realdır. Bu indi biz daha çox qidalanmamızı çalışırıq düzgün eləyə, düzgün tərəflərə keçək. Kələmin bu xüsusiyyəti var. Kələm çox gözəl antioksidantdır və kələm gündəlik rasionda daxil olmalıdır. Bu ikinci bizim kələmimiz. Üçüncü də alma sirkəsi. Adı biraz qorxuludur. Yəni, bəzən deyirlər ki, alma sirkəsini içəcəm. Xeyr, alma sirkəsi içilmir. Gün ərzində icazə verilən bir xörək qaşığıdır. O da necə istifadə olunacaqdır? Salatlara yarım çay, bir əlavə kimi gün ərzində istifadə edə bilərik. Bu üç dənə yazdığımız tədqiqatlarda məlumatlar var. Tədqiqat bilirsiniz necə? Yəni, bu dəqiqə təbabət inandırım 100% 2 vurulsun 2 deyil. İnandırım 5 il bundan öncə mənim bildiyim indi öz təsdiqini tapmır. Mən bilmirəm, bir ildən sonra nə olacaqdır, 2 ildən sonra nə olacaqdır. Hal-hazırda çatdırdığım məlumatlar sonuncu yenilənmələr olur. Yəni, daha çox istina edirik, bəli, Amerika Diabetik Asosiasiya nəyə görə? Düşünürəm, mən bilirsiniz necə, xanım, həmişə çalışıram, istinad edim, ömür baxımdan uzun olan ölkələrin sırasında və həmişə bir bunu əfsusla qeyd edim ki, əfsus biz Azərbaycan olaraq ömür sarıdan yalnız Afrika ölkələrindən öndəyik. Biz Avropa öndədir. Yəni Şvetsiya, Şvitsariya, Avstriya, Türkiyə bizdən öndədir. Amerikada məsələn orta yaş dövrü 83-84. Nə isə biz elə bilirdik ki, şəxsən mən elə bilirdim ki, Amerikada orta dövr bizdən az olar. Çünki daha çox kiloludular. O orada bir müddət qalan insan kimi, bəli, həqiqətən qidalanması bir qədər fərqlidir. Bu fast foodlar həqiqətən oradan gəlibdir. Amma yenə də onların ömürləri bizdən uzanırdı. Bu da çox güman ki, düzgün təbabət, düzgün sığorta, profilaktika harada olacaqsa, orada insanların həyatı mütləq uzanacaqdır. Və mən istəyirəm tamaşaçılarımızın nəzərinə bir də çatdırım. Əziz tamaşaçılarımız, bu mövzumuz hal-hazırda şəkərli diabet xəstələrinin düzgün qidalanması haqqındadır. Qonağımız Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli endokrinoloq Aytən Babaxanovadır. Və nəzərinizə çatdırım ki, Aytən Babaxanovanın qəbulu, yəni həkimin konsultasiyası iyul ayının sonuna qədər sizin üçün ödənişsiz, əziz tamaşaçılarımız. Buyura bilərsiniz, bu kampaniyadan yararlana bilərsiniz. Və xatırladım ki, proqramımız da canlı yayımlanır. Əgər mövzumuzla bağlı suallarınız varsa, həkim alt xətt iş Instagram səhifəmizə suallarınızı yazıb göndərə bilərsiniz. Aytən xanım canlı yayımda cavablandıracaqdır. Həm şəkərli diabetlə, ümumiyyətlə bütün növ endokrinoloji xəstəliklərlə bağlı suallarınızı cavablandıracaqdır. Və Aytən xanım, biz davam eləyək doğru bildiyimiz yanlışlara. Digər bizə yenə də çox ünvanlanan suallardan biri. Siz qeyd elədiniz təbii ki, darçın, kələm və alma sirkəsi, amma yenə də müəyyən qədərində təbii ki, artıq yenə də ziyan olur. Bəli, baxın, yenə də qeyd eləmək istəyirəm. Yarım çay qaşığı darçın, kələmə məhdudiyyət qoymadım, ax kələmə. Bəli, məhdudiyyət qoymadım. Bir xörək qaşığı alma sirkəsi gün ərzində. Kələm də təbii ki, çiğ kələmdən gedir yəqin ki, səhvə. Ümumiyyətlə, baxın, indi biz nə isə, gəlin bir tərəvəzləri istəyirəm bir vurğulamaq bunun üzərində. Məsələn, biz el arası biz nə bilirik? Məsələn, hələ bilirik ki, bütün tərəvəzlər şəkərlərdə icazə veriləndir. Düzdürmü? Yəni, əslində qalsa düzdür. Tərəvəzlər bütün şəkər xəstəliklərinin gündəlik rasionuna daxil olmalıdır. Və biz necə deyirik? Biz deyirik ki, hər yemək yeməmişdən öncə bir boşqab, yəni bəlkə ondan da artıq seçim özünüzün olacaqdır. Mütləq tərəvəz salatı yeyilsin, ondan sonra qidalanmaya keçilməlidir. Amma gəlin, iki dənə qorxduğumuz bizim bir tərəvəz var. Mən onu bu veriş vasitəsilə qeyd eləmək istəyirəm. Düzdür, o sevdiyimiz bir tərəvəzlərdir, amma yenə də vurğulayıram. Baxın, kök çuğundur. Siz inanardınızmı, kök çuğundur şəkəri qaldırmaq xüsusiyyətinə valikdir və bunlar yüksək glikemik indeksi olan qidalardır. İndi bir həkim kimi yox, sizin bir fikrinizi bilmək istəyərdim. Sizcə biz çiğ kökdən qorxmalıyıq, yoxsa bişirilmiş kökdən?
Bir aparıcı kimi. Sadece bir aparıcı bir kimi, aparıcı kimi yox. Burada həkim kimi də çıxış eləyə bilərəm ki, tərkibində olan idi vitamin C, bəzi vitaminlər var ki, təbii ki, müəyyən temperaturda parçalanacaqlar. Bəli. Amma qlikemik indeksində məlumatım olmadığına görə mən belə fikirləşirəm ki, əksinə bişmiş kökdə qlikemik indeks daha yüksək olacaq. Tamamilə doğrudur. Siz tam artıq həkimsiniz. Yox, mən həkim deyil. Düzün deyim, mən bunu tamaşaçılarımıza bildirirəm. Əslində mən də tibb universitetini bitirmişəm. Məsələn, heç məlumatınız yox idi. Görürsüz, heç məlumatınız da yox idi. Mən çalışıram, bildirməyim. Birinci dəfədir. İki dəfə həmən 2004-cü ildə bitirmişəm tibb universitetini, 2005-də internanı bitirmişəm. Amma niyə biz məlumatlı deyildik? Çalışıram, mən həmişə sualları tamaşaçılarımızın dilindən verim ki, mən artıq onu təbii ki, həkim olaraq özüm bilirəm, tamaşaçılarımıza daha aydın olsun. Ona görə xəstələr tamaşaçılar baxımından çıxış edirəm, həkim olduğumu bildirmirəm. Çox gözəl, çox gözəl. Yəni, artıq daha sualımız yoxdur. Bəli, həqiqətən də, məsələn, biz bildik iki tərəvəz var. Kökdür, çuğundurdur, yüksək glikemik indeksi olan tərəvəzlərdir. Biz bunu xəstəyə, sən bunu yemə, olmaz deyə bilmərik. Yaxı, biz yenə də deyirəm, müasir təbabətdə olmaz sözü yoxdur. Sadəcə biz bilək ki, bəli, həqiqətən kök bişmiş halda o yüksək glikemik indeksli bir tərəvəzdir. Onun tərkibində birləşmiş şəklində karbohidratlar var. Biz belə deyək də, biri var qənd şirin çayla içdik, dərhal şəkərlər parçalanır. Amma o kökün tərkibində biz çiğ halda yesək, o gedənəcən, həzm olunacaq, parçalanacaq, müəyyən vaxt keçəcək. Yəni şəkəri daha yavaş qaldıracaq. Amma bişmiş kök artıq o glukoza, karbohidratlar elə bilin ki, o halqalardır, aralar parçalanıblar və biz o kökü yiyən halda dərhal şəkərimizi qaldırırıq. Bizə heç bir kənar konfet, şokolad, tort, başqa bir şey lazım olmayacaq. Bəli, kök çuğundur, qaldırır. Sadəcə biz bunu maksimum bilirik və hansı halda istifadə edirik? Yenə də deyirik, baxırıq glikogemoqlobin 3 aylıq şəkər və qanda şəkərin miqdarından asılı olaraq. Əgər xəstənin şəkəri 100-dürsə, məsələn, bir yarım köklə heç bir şey olmayacaqdır. Amma təbii ki, xəstənin şəkəri 350-400-dürsə, biz deyək ki, pişirdim kökü yiyim, təbii ki, o halda biz icazə verməyəcəyin. Ona görə hər bir məsləhətimiz xəstəyə individual, qanda şəkərlərə uyğun tərtib olunmalıdır. Bizim artıq suallarımız da gəlməyə başlayıb. Mən birazdan suallarımızı da səsləndirəcəm. Amma istəyirəm, doğru bildiyimiz yanlışlarla yenə davam eləyək. Ən çox tamaşaçılarımızı yenə də mənə qeyd edeyim ki, təbii ki, mən verdiyim sualların hamısının cavabını özüm də bilirəm bir həkim olaraq. Tamaşaçılarımızın ən çox verdiyi suallardan biri də təbii bal, onun tərkibində şəkər yoxdur. Nə qədər istəsəm qəbul edə bilərəm. Buna bir aydınlıq gətirərdiniz. Okey, çox maraqlı bir sualdır. Balı hər gündəlik xəstədən 100%-ə mənə soruşur. Bal çox gözəl bir məhsuldur. Bal təbii məhsuldur. Bal əgər həqiqətən təmiz baldırsa, mən həmişə deyirəm, əminsizmi o balın təmiz olub-olmadığını bir ona arxalanın. Biz nə isə elə bilirik ki, çox mən də pasientlər adı ilə danışıram, bal glukoza yoxdur orada, bal fruktozadır. Amma xeyir, balın tərkibində fruktoza ilə yanaşı glukoza da var və balın da şəkəri qaldırmaq xüsusiyyəti var. Sadəcə biz bilək ki, 2 xörək qaşığı bal, məsələn 15 qram, əstəğfurullah, 1 xörək qaşığı 15 qram nəzərdə tutulur. 1 xörək qaşığı yeyən halda individual orqanizm nəzərə də alar, yəni təxmini deyirik, hardasa şəkərimiz 40-50, 40-40 milliqram desilə qədər qaldıra bilər. Yəni, şəkər 100-dürsə, 140 olacaq. 120-dürsə, 160-a qədər qalxacaqdır. Biz nə edəcəyik? Əgər xəstənin seçim, müəyyən qrup alimlər var ki, balı deyir, istifadə et, istifadə yox. Yəni, məhdudlaşdırın. Müəyyən qrup deyir ki, şəkərli diabet xəstələri immun sistemi o qədər aşağı düşmüş olur ki, mütləq immun qaldıran, mən həmişə deyirəm, immun qaldıran dərman yoxdur. İmmun qaldıran təmiz havadır, gəzintidir, düzgün qidalanmadır və insanın normal düşüncəsi, normal həyat tərzi, normal psixoloji durumudur. Və əgər xəstənin şəkərləri təbii ki, normadadırsa, 100-dürsə, bir çay qaşığı biz ona qoyarıq. Yəni, 100 şəkərdirsə, bir çay qaşığı yeməklə təbii ki, bir şey olmayacaqdır. Amma 300 şəkərlə biz hərdən bir çay qaşığı deyirik. Bəzi xəstələrimiz elə var ki, başa düşür ki, səhər durub yağla, balla xahiş edirəm. O cür yox. Biz bir çay qaşığı səhər acqarına şəkərlər normal olan halda icazə verə bilərik.
Və digər yenə də doğru bildiyiniz yanlışlardan biri, diabetik ərzaqları mən ürəyim istədiyim qədər yeyə bilərəm. Yəni, şəkərli diabet xəstələri bizə bu sualı ünvanlayırlar. Bəli, bəli. Bax, buna da bir aydınlıq gətirməyinizi xahiş eləyərdim. Bəli, bəli. Mən diabetik ərzaqlar haqqında danışım. Diabetik ərzaqlar ümumiyyətlə əsasında, baxın, biz fruktozanı nə isə süni şəkər kimi bilirik, amma ümumiyyətlə fruktoza özü meyvələrin tərkibindədir. Yəni, ümumiyyətlə, təbiət bizə qlukoza vermir, təbiət bizə fruktoza verir. O da meyvələrdir, o da müəyyən dediyimiz baldır. Və bəzən biz onu pis şəkər kimi qəbul etmirik. Çünki təbii məhsuldan gələn bir şəkəri biz pis qəbul edə bilmərik. Bu şəkər əvəzicilər nədir? Şəkər əvəzicilər fruktoza əsasında hazırlanmış məhsullardır. Və onlar necə edirlər? Onlar şəkəri qaldırırlar, qaldırmırlar. Xeyr, onlar da şəkəri qaldırırlar. Sadəcə nəzərə alaq ki, qlukoza ani qaldırırsa, fruktoza qəbulu zamanı şəkəri yavaş-yavaş qaldırılır, yavaş-yavaş qalxacaqdır və təbii ki, məhdudiyyət veriləcəkdir. Ümumiyyətlə, mən nə isə şəkər əvəzicilər sevmirəm, çünki müəyyən tədqiqatlar var ki, onlar orada alqışlanmır, mənfi tərəfləri qeyd olunur. Mən, məsələn, bir həkim kimi daha çox meyvə qurusuna üstünlük verərdim. Mən həmişə deyirəm ki, sizin gündəli şirin əgər istəyirsinizsə, biz şokolada yox deyirik, düzdürmü şokolad? Amma ki, gəlin baxaq, 79%-dən yuxarı şokolad, qara şokolad, o qədər elementlərlə, o qədər kalinlə, o qədər zəngin bir məhsuldur ki, bəli, bizim xəstələrimiz var, şokolad sevərlər. Biz ayırmamışıq, yəni ki, biz yox da deməmişik. Məsələn, şokolad sevər qrup xəstələrimiz var. Sadəcə biz nə deyirik? Şəkərimiz kontrol altında gün ərzində haradasa 15 qram. Yəni, bir plitka bir həftəyə gedir də, belə deyək də. Yenə də gözümüzü qurdunu öldürürük məsələsi. Məsələn, inandırım, 85-90%-lı şokoladlar var. Onu, məsələn, sütlü şokoladlardan doymaq olmur. Açıq, mən də özüm bir şokolad sevən bir həkim kimi. Yəni, onlardan biraz doymaq olmur, amma bu qara şokoladlar, o yenə də biz, necə deyim, biz şirin ehtiyacımızı daha tez mənimsəyirik. Yəni, 80%-dən yuxarı, 90-99% olsa idealda biz onu qəbul edəcəyik. Çünki onun qəbulu antioksidantdır, ürəkdir, damardır, sinirdir. İnsanın əhval-ruhiyyəsinin normal olmasıdır. Şəkərlərimiz kontrol altında. Amma görürsünüz, biz yox demədik. Biz dedik ki, bir plitka şokoladı bir həftəyə. Yəni, gün ərzində haradasa 15 qram nəzərdə tutulur. Təbii ki, yenə də söhbət təmiz şokoladdan gedir. Mən indi birazdan Instagram suallarımıza artıq başlayacağım səsləndirməyə. Amma ilk əvvələn tamaşaçılarımız, bizim bir video görüntümüz var. Buyurun, izləyin. Tibb Universitetinin tədris cərrahiyyə klinikası vətəndaşlara cərrahiyyənin müxtəlif sahələri üzrə xidmət göstərir. İmumi cərrahiyyə, uşaq cərrahiyyəsi, oftalmologiya, neyrocərrahiyyə, üz-çənə cərrahiyyəsi, travmatologiya, kardiocərrahiyyə və invaziv kardiologiya, qulaq-burun-boğaz xəstəlikləri, urologiya şöbələrində tanınmış alim mütəxəssislər çalışır. Burada göstərilən sahələr üzrə ən müasir və mürəkkəb əməliyyatlar yerinə yetirilir. Biz sağlam sabahlar naminə çalışırıq. Və davam edir əziz tamaşaçılarımız. Bir də xatırladım ki, mövzumuz şəkərli diabet xəstələrinin düzgün qidalanması haqqındadır. Qonağımız Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasının tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli endokrinoloq Aytən Babaxanovadır. Suallarınız varsa, həkim at xətirçi Instagram səhifəmizə suallarınızı yazıb göndərə bilərsiniz. Aytən xanım canlı yayında cavablandıracaqdır. Və mən başlayayım artıq Instagram suallarımızı səsləndirməyə. Bir tamaşaçımız qeyd edir ki, hansı diabet xəstələrinə hansı qidaları ümumiyyətlə qəbul etmək olmaz? Bu da yaxşı bir sual oldu. Yəni, bəli, ümumiyyətlə olmaz deyəndə, yenə deyirəm, müasir təbabət olmaz sözünü qəbul etmir. Sadəcə biz biləcəyik ki, qlikemik indeksi yüksək olan qidalar hansılardır. Mən onu deyim indi hal-hazır. Gəlin, baxaq, əncirdir, üzümdür. Şirin xurmadır, banandır və şirin, indi ola bilər nə isə hafizəmdən çıxsın. Bax, bunlar yüksək qlikemik indeksi olan qidalardır. Yəni, yenə də deyirəm, onları olmaz biz demirik. Baxın, necə? Şəkər 100-dür. Artıq bu hesablanmış bir form. Bəli, biz bilirik ki, üzüm, məsələn, bir salxım üzüm, biz bilirik ki, təxminən nə qədər şəkər qaldırır. Məsələn, bir salxım üzüm, yəni belə deyək, bir salxım üzüm, təxminən 3-də 1 stəkan üzüm şirəsi.
3-də 1 stəkan üzüm şirəsi və yarım stəkan meyvə şirəsi. Bunu qəbulu zamanı, mən bir də o meyvə şirəsi sevənlərə üzümü tuturam, nəzərə alaq ki, 4, yenə dedim, 3-də 1 stəkan üzüm şirəsi, yarım stəkan meyvə şirəsi şəkər qaldırır hardasa 30-40 bəzən 50 milliqrama qədər qaldıra bilər. Yəni, bu çox individual. Yəni, ortalama olaraq 35 qram, milliqram disili nəzərdə tuturuq. Amma dünya nə deyir? Dünya deyir ki, baxın, bir Avstraliyada belə bir böyük bir iclas idi. Böyük bir iclas və orada Kembon böyük bir alim, tanınmış bir alimdir. Bu diabetologiyada öz sözünü demiş bir mütəxəssisdir. O qayıtdı ki, belə bir söz dedi. Dedi ki, Avstraliyada son zamanlar şəkərli diabet xəstələrin miqdarı kəskin artır. Və bunlar bir ölkə olaraq axtardılar ki, nəyə görə bu artır? Yəni, artan artır. Necə bizim ölkədə, eyni ilə bütün ölkələrdə də içində Avstraliya olmaq şərti ilə artım gedir. Nəyə görə? Böyük bir ölkədir, inkişaf etmiş bir ölkədir. Nəyə görə? Çünki o ölkənin belə bir, hər bir ölkənin adət ənənəsi olduğu kimi, o ölkədə də belə bir xüsusiyyət var idi. Təmiz hazırlanmış apelsin şirəsi. Yəni, bu ölkə olaraq, bəli, portağal şirəsi sevənlər ölkəsidir və onlar mənbəni orada tatdılar və onu nəticə çıxardandan sonra onlar yasaq elədilər. Necə? Məsələn, artıq bu ölkələrdə bir proqram halında edilibdir. Yəni, biz meyvə şirəsi, biz deyirik ki, ən yaxşı uşaq üçün meyvə şirəsi ver, amma meyvə şirəsi o qədər ruslar demişkən, belə bir bezabidlə, yəni belə bir təhlükəsiz bir içki deyil. Meyvə şirəsi içənəcən, mən həmişə nə deyirəm xəstələrə, o mənim sözüm yox, yenə də deyirəm, istinad etdiyimiz ədəbiyyatlar, dünya təbabəti deyir ki, siz ondansa dədə-baba dediyimizin bir sözü vardı ki, çox meyvə yiyin. Ondansa meyvə qəbul etsəniz, daha yaxşı olardı. Yəni, belə deyək, siz alma şirəsi içməyin, siz ondansa alma qəbul edin. Siz armud şirəsi içməyin, siz ondansa daha çox armudu dişləyib yeməyə üstünlük vermək lazımdır. Yəni, onu həl alıb içməyə yox. Riskimiz, baxın, biz əgər təsəvvür edin, üzümün şirəsi daha tez şəkər qaldıracaq, nə isə düşüb yay mövsümü və bizim ürəyimiz üzüm istəyəcəkdir. Biz axı, bir salxımı götürmürük. Biz haradasa 3-4 dənə götürdük, onu yedik, gözümüzü öldürdüksə, bizim ondan şəkərimiz qalxmıyor. Görürsünüz, mən yox demədim, amma bir xəstəmiz var idi, dedi ki, doktor, siz yox demirsiniz, hələ elə deyirsiniz ki, hər şeyin arxasınca gözüm qalsın. Bəli, yox demirik, amma şəkərinizin qalxmasını da istəmirik. Axı, biz bilirik ki, bu necə bir meyvədir və 3-4 dənə gözümüzün qurdunu öldürdük. Bax, meyvələr haqqında da çox suallar verirlər. İndi bilməm, orada suallar var, meyvələr haqqında da bir danışaraq. Bir meyvə haqqında bizim bir tamaşaçımız, quru xurma sevən tamaşaçımız qeyd edir ki, o da şəkərli diabet xəstəsidir. Xurma məhz şəkərli diabet xəstəsi yeyə bilərmi? Aha, xurma çox verilən bir sualdır. Gəlin, baxaq. Avropanı qoyuram və İsrail təbabətini qoyuram. Avropada belə bir tədqiqatlar və onlar dedilər ki, xurma şəkəri qaldıran, yəni onlar xurmanı şəkəri qaldıran meyvə sırasına daxil elədilər. Amma İsraildə, ərəb ölkələri, xurma nədir? Xurma ağaçdan bitən bir təbii məhsuldur və onun özünün qlukozası, fruktozası var və onların sözünə görə, bilmirəm, İsrailin öz ölkələrindən bir yetişir, bilmirəm, ya başqa bir səbəbdən, haradasa bir 90 ili bir tarixə, bəlkə də daha artıq tarixə olan meyvədir və onlar dedilər ki, xurma antioksidantdır, onun da dərəcəsini bilsək, mən yenə də yox demirəm, mən sadəcə deyirəm ki, qara xurma yox, belə bir qədər rəngi açıq olan xurmalar var. Onlar çox şirin deyil, amma nə qədər. Gün ərzində gəlin belə böyük börək quru meyvələri. Baxın, 2-3 ədəd. Yəni, ondan artıq yox. Mən bir xəstəmə demişdim ki, kişmişlə ərik qurusu qəbul edək. Yəni, artıq bu hesablanıbdır. Bir ovuc meyvə qurusu. İçində kişmiş olsun, ərik olsun. Bugün bunu seçdik. Sabaha ürəyimiz xurma istəyirsə, 2-3 dənə ovucumuzun içinə qoyduq, xurma yedik. Ofisi gün bəlkən bizim ürəyimiz istəyir alma armud qurusu. Amma ki, şirin əvəz etməmək şərti ilə təbii ki. Alma armud qurusu əlavə olundu, bir ovuc, yenə də deyirəm, bir ovuc. Yəni, bir ovucun içinə nə aid olacaqdır? Bir ovucun içinə aid olacaqdır
qozdu, fındıqdı, araqdı, yəni öz seçiminiz olacaqdır və meyvə qurumu qursu seçimə uyğun olaraq. Mən istəyirəm, əziz tamaşaçılarımız, bir daha xatırladım sizə ki, mövzumuz şəkərli diabet xəstələrinin düzgün qidalanması haqqındadır. Qonağımız Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli endokrinoloq Aytən Babaxanovadır və nəzərinizə çatdırım ki, iyul ayının sonuna qədər Aytən Babaxanovanın qəbulu konsultasiyası tamamilə ödənişsiz olacaq. Buyura bilərsiniz, bu kampaniyadan yararlanmağınızı sizə tövsiyə edirik əziz tamaşaçılarımız və proqramımız canlı yayımlanır. Əgər suallarınız varsa, həm mövzumuzla əlaqədar, ümumiyyətlə bütün növ endokrinoloji xəstəliklərlə əlaqədar həkim alt xəttə Instagram səhifəmizə yazıb göndərə bilərsiniz suallarınızı. Aytən xanım canlı yayımda cavablandıracaqdır. Aytən xanım, bir tamaşaçımız sual verib ki, sonsuzluq yarada bilərmi şəkərli diabet? Xeyr, xeyr. O çox verilən bir sualdır. Hətta şəkərli diabet xanımları var, yəni bəylər var. Çox narahat olurlar ki, mən ailə qurdum, uşağım olacaqdı. Niyə olmayacaq ki? Əlbəttə, şəkərli diabeti siz kompensə halına saldısa, şəkərləriniz normal olacaqsa, xeyr, şəkər sizdə bir sonsuzluq yaratmaz. Sadəcə, bilirsiniz, ümumiyyətlə, gəlin, yüksək şəkər nədir? Mən bir yüksək şəkəri bir elmi dillə yox, gəlin, bir boru təsvir edək. İçində su axan bir borudur və bizim qan dövranımız necədir? Biri var içində təmiz qan dövrü, yəni belə deyək də, təmiz qan axa, şəkərsiz, ümumiyyətlə, şəkərsiz, belə deyək, şəkərli xəstədə o borunun içində pastı su axar. Ona bənziyir, yüksək şəkərləri nəzərdə tuturam. Şəkər normal olarsa, heç bir damar problemi olmayacaqdır. Şəkər yuxarı olarsa, təbii ki, damarlar problem yaradacaqdır. Damarlar da harada var? Yenə də deyirəm, gözdən tutmuş, böyrək tutmuş, ayaqdır. Və təbii ki, reproduktiv funksiya, yəni gələcəkdə ana, ata olmaq hər bir şey damarla bağlı olacaqdır. Bəli, yüksək şəkərlərdə ehtiyatdır. Ona görə hərdən deyirlər ki, şəkərin bir fəsli xüsusiyyəti var. İnandırım, şəkərin heç vaxt fəsli xüsusiyyəti olmayıb ki, yəni yaz, payız, qış. Şəkər şəkərdir, şəkər həyat tərzidir, şəkər bir ağır bir xəstəlik kimi onu qəbul edəcəyin və şəkəri 3 ay, dediyim kimi, 3 aydan bir glikogemoqlobinin təyini, inandırım, məsələn, bu dəqiqə dünya ölkələrini getdikcə glikanı sallar aşağı. Amma bizdə Azərbaycanda inandırım, glikanın səviyyəsi, yəni 3 aylıq şəkər nəzərdə tuturaq. Mən çox nadir, demək olar ki, bəlkə bilmirəm, mənim yanıma gələn pasientlər, ən ağır bir pasientlər gəlir. Mən ümumiyyətlə, normal glika görmürəm. İnandırım, inandırım, çox bir təəccüblüdür. Dünya ölkələri öz standartlarını təsvir eləyəndə hərdən inandırım, çox oluruq iclaslarda və hərdən mən bir məsələn, onlar bir fəxirlə deyəndə ki, mənim danlarım bu. Mən biraz, bilirsiniz, mən də bir çox vətənpərvərəm və həqiqətən istəyirəm ki, bizim ölkəmizdə hər bir şey dünya səviyyəsinə uyğun olsun. Hətta inandırım, biz son vaxtlarda ona doğru gedirik və inşallah inanıram ki, bizim təbabətimiz də vaxt gələcək ən tanınmış, ən yaxşı təbabət sırasına daxil olacaqdır. İnşallah, ümid edək və digər suallarınızı mən səsləndirəm. Bir tamaşaçımız qeyd edir ki, irsi meyilliliyi olan uşaqlarda, məhz şəkərli diabetə meyilliliyi olan uşaqlarda üzüm və yaxud da digər qlikemik indeksi çox olan meyvələr yesələr şəkər yarana bilərmi? Bəli, bəli. Gəlin belə baxaq da. Əslinə qalsa, desəm ki, yemək yedim, baxın, keçin dəfə bir xəstəm gəlib, hələ bu demişkən, şəkərli diabet tip 1 və ona çox qohum, həkimlərin özləri də hətta deyirlər ki, o qədər ona şirin verdin ki, uşaq şəkər oldu. Bu düzgün bir anlayış deyil. Sadəcə bilək ki, ümumiyyətlə, glikemik indeksi yuxarı olan qidalar nədir? Bax, bu dediyimiz üzümdən tutmuş, bu yemişdir, yəni xurmadır. Bunlar neynilər? Bəli, həqiqətən, bunlar glikemik indeksi ümumiyyətlə nə nəzərdə tutulur? Biz çox onun üzərində dayanırıq. O qida ki, biz onu qəbul etdik, qanda şəkəri qaldıracaqsa, biz onu böləcəyin yüksək glikemik indeksi olan qidalar. Və bir nəslində bir meyillik varsa və biz bu uşağa daimi olaraq yüksək glikemik indeksi qidalar veririksə, təbii ki, biz o uşağın mədəaltı vəzisinin insulini yükləyirik.
deməli yükləri əvvəl-əvvəl çəkisini artmaqla bir üzə verəcək. Daha sonra çəki artdısa şəkərə aparan yoldur. Şəkərdirsə, yəni bunlar bizim bir qüsurlu dövrandır. Ümumiyyətlə, yəni mənim indi danışdığım, inandırım təkcə şəkərli diabet xəstələrinə aid edilmir. Bu dünyada qəbul olunmuş qidalanmadır. Yəni uzun ömürlü olmaq istəyiriksə, biz sağlam qidalanmaya üstünlük verəcəyik. Əlbəttə ki. Və gəldi əsas məqam olan karbohidratlara. Glikemik indeksi yüksək olan karbohidratlara. Bu haqda nə məsləhət verərsiniz? Baxın, dediyimiz kimi biz karbohidrat, gəlin baxaq. Biz karbohidratları elə bilirik ki, tortun içindədir, yəni təkcə qənddədir mi? Xeyr, karbohidratlar təkcə tortda deyil axı. Təkcə qəndin içində deyil axı. Mən bir sir burada, sir də deyil, bir çox xəstələr tövsiyə etdiyim bir məqam var. Yəni, çox suallar gəlir, sadəcə ona görə bunu vurgulamaq istəyirəm. Hərdən deyirlər ki, gedirik ad günə və orada tortdur, mən o tortu doktor deyir ki, uşaqdır. Yəni, o necə o tort yeməsin? Yəni, deyir, o mümkün olmur. Biz nəyə bilərik? Onun biz yolunu tapmışıq, biz tapmamışıq, belə. Bax, nəzərə alaq. Getmişik bir ad günə. Bizim qarşımıza bir tort qoyulubdur. Biz ona yox deyə bilmirik. Nə məlidir? Yəni, uşaqdır, ətrafdır, bilirsiniz, bu hər an olan bir şey deyil. Belə bir yolunu öyrədik. Yada saxlayaq ki, biz tortu qoyduq qabağımıza. 3 dəqiqə o tortu yedirsə, şəkərimiz qalxacaqdır. Amma biz onu nə edirik? Biz onu bir çay qaşığı götürdük, çayımızı içir. Yəni, biz o tortu saat yarım, 2 saat ərzində yeməyimizi uzadaq. Yəni, karbohidratı biz nə qədər yavaş-yavaş yediksə, şəkər qalxması da o qədər az olacaqdır. Dərhal tez yediksə, bizim şəkər qalxmamız daha tez olacaq. Yəni, məsələn, kök. Bişirmişim bir kökü. Əgər bir oturma mən bir kökü yesəm, şəkər də aynı qalxacaqdır. Amma o kökü 3-4 dəfəyə bölsək, səhər biraz, günorta biraz, axşam biraz, biz heç o şəkər yüksəlməsini hiss eləməyəcəyik. Çünki necə qalxırsa, bu qədər də təzimlənəcəkdir. Və karbohidratlar nədə var? Hərdən deyirlər ki, məsələn, xəstələrdə ət şəkərimi qaldırdı. Gülüncdür bu. İndi birazdan ətə də bir qısa bir məlumat verərik. Glikemik indeksi yüksək karbohidratlardadır. O hansılardır? Dediyim kimi, var yüksək glikemik indeksi olan karbohidratlar. Bəli, bunun içində tortdur, konfetdir, şokoladlardır. Bu, hətta sizin dediyiniz turşməzə, xəstələr deyilir turşməzə, eyni onlardır. Baxın, amma karbohidrat təkcə onlarda deyil ki, baxın, görün karbohidratlar nəyin tərkimində var? Düyüdür. Qarabaşaqdır bizim dediyimiz çörəyin tərkimində, kartofun tərkimində. İnandırım, bir kartof, məsələn, eyni qənd kimi tərkibə malikdir. Və məsələn, yenə də orada pişmiş kartof orada parçalanır. Məsələn, belə bir sual verirlər hərdən valideynlər. Hansı kartof şəkəri daha çox qaldırar? Soyutma kartofmu, yoxsa qızartma? Cavabım məndən gözləyirdilər ki, mən deyəcəm ki, qızartma qaldıracaqdır. Amma xeyir, soyutma kartof şəkəri daha çox qaldıracaq ki, mən ki, qızartma. Niyə? Çünki qızartma halında həm biraz möhkəm olur. Yəni, biz uşaqlar olur, birinci tiplər kartoşka fri, belə deyək də. Yəni, soyutma halında daha tez parçalan, tez şəkəri qaldıracaq. Amma qızartma halında həm möhkəm qabıqla əhatə olunur, həm onun tərkibində yağ olur və o parçalanacaq, şəkəri qaldıracaq, biraz vaxt keçəcəkdir. Amma soyutma kartofdan biz daha çox qorxuruq. Eləcə elə makaron barəsində suallar verirlər. Çox zaman makaronu da xanımlarımız atırlar, nə qədər qaynayır, amma o da müəyyən 8-10 dəqiqədən sonra glikemik indeksi artır. Bu haqda sizə məlumat verərdiniz. Baxın, yüksək, bəli, karbohidratlar içində, bəli, un məlumatları içində olmaq şərti ilədir. Gəlin, baxaq. Biz un məmulatlarını, biz həmişə gedirik mağazaya, biz nəyə çox üstünlük veririk? Bəli, ən yaxşı təmizlənmiş, belə deyək, yüksək sort, yazılır orada, vışı sort, amma bu belə deyir. Siz gedəcəksiniz, əgər belə bir un məhsulları içində təmizlənməmiş, yəni, İkinci sorta gedib, biz ən ağ atbağa yox, biz harada rəngi tünt gördüksə onun yanına gedəcəyik. Ümumiyyətlə, həm istəyir, un olsun. Biz çörək görürük, biz kəpəkli una gedəcəyik, bəli, dənli buğdanın tərkimində gedəcəyik. Biz qarabaşaq, nəysə o qara, qreçkə dediyimiz onu bilir, biz o qarabaşaq deyir. Əsr qarabaşaq ax, açıq yalşımtılı rəngdədir və çox bahalıdır. Və o bizə xeyirli olacaqdır tərkibi elementlərlə. Biz o qara-qarabaşağın, mən bir onun tarixini də danışım, Xruşovun dövründə çox bir, Rusiya dövründə bir çox dəbə düşmüş bir qida oldu. Onun o yüz bu yüzünü qida, belə deyək də, qaraldılmış o əsil qarabaşaq olmayacaqdır.
Və Ayta xanım, bizim suallarımız yenə də gəlməyə davam edir. Bir tamaşaçımız qeyd edir, əslində siz də danışdınız ki, ət barəsində də məlumat verəcəksiniz. Belə bir fikir var ki, şəkərli diabet xəstələrində ümumiyyətlə ət yemək olmaz. Buna da bir aydınlıq gətirməyə çıxış edərdik. Bəli, bəli. Aha, gəlin baxaq da ət barəsində. Ətin şəkərə aidiyyatı yoxdur. Gəlin baxaq, ət. Ətin heç bir şəkərə aidiyyatı yoxdur. Ət zülaldır. Zülal şəkəri qaldıran karbohidratdır. Şəkəri zülal qaldırmır. Zülal nəyin içindədir? Ətdir, toyuqdur, balıqdır, yumurtadır. Zülalın şəkəri qaldırmaq xüsusiyyəti yoxdur. Və belə bir hərdən deyirlər ki, ət yedim, şəkərim qalxdı. Bu çox biraz gülüncdür, həqiqətən. Amma hansı ətdən istifadə edəcəyin? Gəlin, baxaq, hansı dünya tədqiqatına baxaq ki, hansı ətdən istifadə edilməsi qəbul olundu. Ümumiyyətlə, yadda saxlayaq ki, ən yaxşı ət balıq və kənd toyuğudur. Kənd toyuğunun bir reklamı oldu burada təbii ki. Yox, kənd toyuğunun reklamı ehtiyacı yoxdur. Bəli, bəli. Kənd toyuğu, gəlin baxaq. Çünki ağ ət uzun ömürlüdür. Mən mağazada satılanları demədim. Qırmızı ət istifadəsi deyildi ki, qırmızı ət istifadə edənlər daha çox mədə bağırsaq xərçəngi və ürək damaq riski olacaqdır. Ona görə şəxsən, məsələn, mən heç uzağa getmirəm. Mən bu dediklərimi hamısını öz evimizdə tətbiq edirəm. Yəni, mən öz evimdə belə bir söz var, özünə rəva bilmədiyini qonşuna vermək. Həqiqətən, mən evdə də çalışıram ki, qırmızı ətdən az istifadə edək. Daha çox kənd toyuğu, yumurta istifadə olunacaqdır və balıq. Əfsus, biz balıq çox yiyən bir millət də deyirik. Aha. Və Ayta xanım, biz davam edəcəyik yenə mövzumuza, əziz tamaşaçılarımız, amma hal-hazırda video görüntümüzü bir daha izləyin, sonra mövzumuza davam edək. Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikası vətəndaşlara cərrahiyyənin müxtəlif sahələri üzrə xidmət göstərir. İmumi cərrahiyyə, uşaq cərrahiyyəsi, oftalmologiya, neyrocərrahiyyə, üz-çənə cərrahiyyəsi, travmatologiya, kardiocərrahiyyə və invaziv kardiologiya, qulaq-burun-boğaz xəstəlikləri, urologiya şöbələrində tanınmış alim mütəxəssislər çalışır. Burada göstərilən sahələr üzrə ən müasir və mürəkkəb əməliyyatlar yerinə yetirilir. Biz sağlam sabahlar naminə çalışırıq. Davam edirəz tamaşaçılarımız. Bir daha xatırladım ki, mövzumuz şəkərli diabet xəstələrinin düzgün qidalanması haqqındadır. Qonağımız Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasının tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli endokrinoloq Aytən Babaxanovadır. Və nəzərinizə çatdırım ki, iyul ayının sonuna qədər Aytən Babaxanovanın həkimin qəbulu, konsultasiyası tamamilə ödənişsiz olacaq sizin üçün. Buyura bilərsiniz, bu kampaniyadan yararlana bilərsiniz əziz tamaşaçılarımız. Və həkim alt xəttiş Instagram səhifəmiz aktivdir. Suallarınız varsa yaza bilərsiniz. Canlı yayımda Aytən doktor cavablandıracaqdır. Mən artıq Ayta xanım suallarımızı da istəyirəm səsləndirim yenədən. Mövzumuz da deyil, digər bir endokrinoloji xəstəliklə əlaqədar sualımız var. Hamiləlik zamanı TSH 7.2-yə qalxmışdı. Müəyyən müalicədən sonra TSH normaya düşdü, amma bir neçə aydan sonra süni doğuş oldu. TSH normadadır, amma mən yenə də dərman qəbul eləyirəm, dayandırmaq olmaz dedilər. Nə məsləhət görürsünüz, nə vaxt dayandırmalıyam? Məsələn, xanımda birinci diaqnoz, burdan bizim verdiyimiz məsləhət təbii ki, bir qiyabi xarakter daşıyır. Mən bilmirəm xanımda nədir, hansı diaqnozdur. Amma ümumiyyətlə, TSH hamiləlikdə 2-dən yuxarı, xüsusilə ilk 3 trimestrində 2-dən yuxarı, baxın, normal 0.5-5-ə qədərdir, bəzi laboratoriyalar 4.5, 2-dən yuxarı qoymuruq. Nəyə görə? TSH uşağın inkişafında, uşağın əqli inkişafında birinci rol oynayandır və onu yəni öz başına kəsmək olmaz. Onu mütləq eltiraksiyona ehtiyac olan halda hamiləlik vaxtı, məsələn, deyirlər 7, 7 yox. Yəni onun elə olub ki, biz maksimum dozanı vermişik. O TSH aşağıya doğru yaxınlaşmalı idi ki, uşağın normal inkişafı olsun. Çox diqqətli, həkim müayinəsi təbii ki, doza ona uyğun korreksiya, dayandırıb-dayandırmamağını hələ deyə bilmərəm. Çünki əfsus bilmirəm nə olan bir diaqnozdur. Bəli, bəli. Müayinədən sonra deyilməlidir. Digər bir sualımız çox qiymətli yumurta haqqındadır ki, şəkər xəstəsi yumurta yeyə bilərmi? Qismən də olsa siz o haqda məlumat verdiniz əslində. Əlbəttə. Bir daha istəyərdim. Biz niyə yumurtanı yeməyək ki? Yumurta təbii bir məhsuldursa, onun içində, yenə deyirəm, yanaşı arterial təzyiqdir. Böyrək probleminə mən istisna eləyirəm. Normal, yəni yeni başlayan şəkərlərdə icazə verilən necədir? Günə bir yumurta.
soyutma yumurta halında, hətta belə bir professor var idi, onun bir sözü var idi. Deyir, qaçan, yəni belə sözündən çıxdı, qaçan quşlardan, yəni toyuqları nəzərdə tutursa, nə çıxırsa onu yemək lazım. Yəni yumurta məhsulları ye. Yəni bilirsiniz necə? Bəli, bəli. Yəni yumurta çox zəngin bir elementlərlə zəngindir və bəzən şəkər xəstələri deyirlər ki, həftədə bir dəfə yumurta yeyirəm, mən onu başa düşmürəm. Bəlkə əvvəlki ədəbiyyatlarda belə olubdu, yenə də deyirəm, amma yumurta bir soyutma halında təzyiqi, böyrəyi nəzərə alaraq, yəni kənarlaşdırılıb qəbul olunandır, bəli. Və digər bir sualımız, tamaşaçımız qeyd edir ki, yoldaşımın 51 yaşı var, acqarına şəkər ölçüldükdə 140, yeməkdən sonra isə 339 olur. Normaldir. Təbii ki, əslində qalsa bilirsiniz, şəkəri salmaq elə asan bir şey deyil. Şəkəri biz olur aylarla tənzimləyib. Yəni, şəkərin salınması çox piramidə bənzəyir. Təbii ki, normaldir. 140-150 yeməkdən sonra 300 axtarmaq lazımdır. Şəkər niyə qalxır? Bəlkə bədənində insulin yoxlanılıbmı xəstənin? Bəlkə bədənində insulin tükənibdir. Yəni, bəlkə qidalanması normaldir, hərəkəti normaldir. Yəni, şəkərin qalxma səbəbi təkcə yemək olsa nə var idi onu tənzimləmək? Baxın, yuxu da ora təsir edirsə, hərəkətdir, yuxudur, insanın sinir sistemi. Görün, hansı? Adi bir qrip olmadı şəkər qalxırsa, indi hərdən bizim işimizə bir baxın, görün, nə qədər çətindir şəkər tənzimləmək. Biz bütün bunları nəzərə alıb tənzimləyirik, bəli. Digər bir tamaşaçımız qeyd edir ki, xanım tamaşaçımız, yoldaşımın bütün ata tərəfdən, hər kəsdə, hamısında şəkər olub, ana tərəfdə yoxdur. 29 yaşı var və 110 kiloqramdır. Ona görə deyir, çox qorxuram, nə məsləhət görürsünüz? Bəli, çox düzgündür. Mən sizi alqışlayıram, yəni, baxın, görürsünüz, marifləndirmə nə qədər bir rolunu oynayır. Məsələn, həmişə bir dəb dövrü var idi. Daha kilolu xanımlar dəbdə idi. Biz onu demirdi, düzdür mü? Yəni, hətta köhnə bir rəsim əsərləri baxanda, Cakonda, yəni necə qadınlar, kilolu xanımlar daha gözəl sayılırmışlar. Yəqin onda bilmək, şəkər, yox, şəkillərdə... Bəli, bəli. Bəlkə də daha artıq. Yəni, çəkili insan nəyə bərabərdir? Çəkili insan elə bilin ki, şəkərli diabet sizin qapınızın astanasındadır. Yəni, belə bir loru dildən. Yəni, hər an o girə bilər, hər an o daxil ola bilər. Bəli, siz çox düzgün deyirsiniz. Orada birinci insulin rezistentlik, çəkini salmaq və onundan sonraki etapda şəkərin qarşısını almaq olacaqdır. Ayta xanım, bu mövzumla əlaqədar olaraq bir saat tamaşaçılarımız qeyd edib ki, məhz şəkərli diabet xəstələrinə qarpız yemiş yemək ola bilər, olarmı? Mən yox deyən həkim deyirəm, qarpız. Gəlin, baxaq, meyvələrimizi necə böləcəyim. Əgər meyvələr gün ərzində, belə deyək də, yaxşı olar ki, meyvələr qarışdırılmasın. Yəni, bir sort meyvə qəbul olunsa daha yaxşı olar. Əgər biz bugün qarpız yemək istəyiriksə, biz digər meyvəni xahiş edirəm, qoyuruq qırağa və gün ərzində qəbul etdiyimiz qarpızın miqdarı 2 dilim qarpız olacaqdır. Amma yenə də deyirəm, baxın, bugün yedim 2 dilim qarpız, mən sabah yedim 2-3 dənə alma, obsi gün yedik. Bilirsiniz, bu o qədər genişdir ki, bunu biz tətətət xəstədə daha çox baş salırıq. Məsələn, obsi gün yeyildi 1 bütöv apelsin, daha obsi gün yeyildi 3-4 mandarin. Yəni, biz qarışdırmırıq. Biz qarışdırmırıq və artıq normativimizi demişik ki, məsələn, nəyi nə qədər? Əgər 2 dilimlə təbii bir şey olmayacaqdır, amma o xəstə 2 dilim yox otursa, bir yarım qarpızı bölüb yiyirsə, təbii ki, şəkəri qalxacaqdır. Qarpızla bağlı o qədər suallarımız gəlir. Qarpız bəli mövsümdür, bəli, bəli. 2 dilim icazə veririk, amma şəkərlərimiz baxmaq şərtidir. Yenə də həkim ayinəsi nəzərdə altında. Amma yəni elə olmasın, 2 dilim buradan qarpız, buradan armud, buradan apelsin, ona olsa o şəkər qalxacaqdır. Meyvəmizi gün ərzində yalnız birini seçirik. Və digər bir sualımız insulinlə bağlıdır ki, insulin qəbulu körlüğa, böyrə çatışmazlığına gətirib çıxarır. Sual yox, doğru bildiyiniz yanlış şəkildə əslində verilir. Bəli, bəli. Bilirsiniz necə? Yəni, gəlin baxaq. Mən həmişə deyirəm, insulin lazım olan xəstələrdə təyin edirik. Biz kör-körənə ən yaxşı insulindir deyilən, deyib dərhal xəstənin insulinə keçirmirik. Və inandırım, bizim də təcrübəmizə o kifayət qədər xəstələri insulindən çıxartmışam. Nəyə görə? Ona görə yox ki, ona insulin ehtiyacı var idi. Sadəcə o deyir ki, qonşum insulin vurdu, deyirlər ki ona, sən insulin vur, nə istəyirsən, yeyəcəksən, mən də ona görə insulinə keçdim, amma heç şəkərim tənzimləmir. Belə bir tədqiqat var edir. Yəni, deməzdim ki, insulin vurdum, gözüm kör oldu, amma müəyyən bir tədqiqat var ki, bəzi adamlarda insulin bir yad cisim kimi qəbul edilir və
belə deyək də, o xüsusi ona qarşı antisillər, xüsusi maddələr toplanır. Və o maddələri sonuç olaraq həmin alimlər, tədqiqatlar gördülər ki, bəli, o yenə də deyirəm, bir sual altındadır. Mən onu desəm ki, insulin biraz düzgün olmazdı. Əksinə, biz göz problemi olan halda insulin keçirdirik. Amma insulin bir antigen, yad cisim oynayıb, bədəndə xüsusi maddələr əmələ gəlib, gözə bir təsiri yəqin ki, var. Yəqin ki, var ki, biz bunu təcrübələrdə də görürük. Amma yerə də bizim bu bir sual altımızdadır hələlik. Aytan xanım, çox təşəkkür edirəm. Çox sağ olun, gəldiyiniz çox sağ olun. Bu cür faydalı məlumatlarınız üçün tamaşaçılarımızın sualları cavablandırdığınız üçün. Yenə gözləyəcəksiniz. Minnətdarıq, minnətdarıq. Təşəkkür edirəm bir daha. Və əziz tamaşaçılarımız, mən bir də xatırladım ki, qonağımız Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli endokrinoloq Aytən Babaxanova idi. Mən isə növbəti mövzumuza keçməmişdən əvvəl digər bir sponsorumuza təşəkkürümü bildirmək istəyirəm. Duchi Nutrition firması orqanizm müxtəlif funksiyaların gücləndirilməsi və bərpasına yönəldilmiş tam təbii tərkibli bioloji aktiv maddələr və vitamin məhsulları. Bəziləri ilə mən sizi tanış eləyim. Duchi Burn tərkibində olan aqa və yaşıl çay ekstrakti vasitəsilə maddələrin mübadiləsini sürətləndirməklə artıq yağlardan, artıq çəkidən, pillərdən sizi azad eləyəcək, iştahınızı qaydaya salacaq. Duchi Detox, bilirsiniz ki, orqanizmə gün ərzində hava, qıda ilə, su ilə müəyyən dərəcədə toksinlər daxil olur və Duchi Detox vasitəsilə tam təbii üsulla bu toksinlərdən azad olmuş olacaqsınız. Bu yolla da qaraciyərinizi maksimum dərəcədə qorumuş və müdafiə eləmiş olacaqsınız. Duchi Shine tərkibi çox zəngin biotin və vitamin kompleksi vasitəsilə saçlarınız, dırnaqlarınız və dərinizi bir arada sağlam, parlaq, təravətli və güclü etmək üçün çox güclü, təbii bir vasitədir. Duchi Gummy Vice vitaminləri uşaqların immun sisteminin gücləndirilməsi üçün, əqli və zehni inkişafı üçün, fiziki inkişafı üçün gözəl vitamin məhsuludur və uşaqlar vitamin qəbulunu əyləncəyə çevirsin deyə içərisində olan vitaminlər ayıcıqlar formasındadır və cürbəcür gözəl dadlara malikdir. Duchi Gold isə tərkibi çox güclü antioksidant xasiyyəyə malik olan sarı kökdən hazırlanmışdı ki, sarı kök antioksidant xassəsi vasitəsilə müəyyən dərəcədə xərçəng əleyhinə təsir göstərir. Həmçinin ürək damar sistemi xəstəkləri və oynaq xəstəklərindən də müəyyən dərəcədə qorunmuş olacaqsınız. Və bir daha nəzərinizə çatdırım ki, bu məhsullar haqqında, Duchi Nutrition firması məhsulları haqqında ətraflı məlumat əldə eləmək istəyirsinizsə 012-929 nömrəsinə zəng eləyə bilərsiniz. Həmçinin bu nömrə ilə çatdırılma və sifarişdə əziz tamaşaçılarımız tamamilə ödənişsizdir. Digər bir sponsorumuza təşəkkürümü bildirmək istəyirəm. Dünyagöz Bakı Xəstəxanasıdır digər sponsorumuz və bəzi məlumatları sizin nəzərinizə çatdırım Dünyagöz Bakı Xəstəxanası haqqında. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünyagöz Xəstəxanaları qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünyagöz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünyagöz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miyopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz üçün linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünyagöz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012-404-44-69 nömrəsinə zəng edə bilərsiniz.